Sabahınız hayır olsun. Bugün Aprel'in 21'i, Ertuğrul'un ad günüdür. Ona sürprizimiz var. Atası düşünüp, daha doğrusu atasının sürprizidir. İndi gelmiş bura, onu koyaq. Ertuğrul otağa girsin ve görək reaksiyası necə olacaq. Bugün videonu belə açmaq istedim. İnşallah gecikdə özünüz görəcəksiniz. Özümüz için adi bir gün kimi əslində keçirəcəyik. Sadece yüngülvari parti kimi eləyəcəyik. Çünkü karantin rejimi olduğuna göre bilirsiniz ki, heç kim gəlib getmək falan olmaz. Onsuz da ki, böyük qeyd etmələri xoşlamıram, ad günləri falan böyük qeyd eləməyi xoşlamıram. Fikirləşirdik, bayır da bir yerdə ailəvi qeyd edəyərik, qismət olmadı. Xeyirlisi, tək sağlıq olsun. Ona görə də indi özümüz kiçik bir şeylər eləyəcəyik, hamısını sizinlə bölüşəcəm. Olsun. Ona görə də indi özümüz kiçik bir şeylər eləyəcəyik, hamısını sizinlə bölüşəcəm. Herkese salam. Bugün aprel ayının 21'i, Ertuğrul'un ad günüdür. Küçük bir şeyler eləyəcəyimiz üçün, çünkü bilirsiniz, üzümə də deyəsən işıq düşür, yaxşı görünmür. Karantin rejimi olduğuna görə getmək, gəlmək belə şeyler olmaz bilirsiniz ki. Onsuz da ki, böyük ad günləri keçirməyi sevmirdim. Düşünmüşdük ailəvi, haradasa bayırda bir yerlərdə keçirdik. Qismət olmadı, xeyirlisi. Ona görə indi evdə üçümüz kiçik parti kimi bir şey eləyəcəyik. Nələr eləyəcəm, hamısını görəcəksiniz, bir-birisinlə birlikdə eləyəcəyik. İndi gəlmişəm bura ki, atasının sürprizi var artınca, onu qoyaq və otağa girsin, görə reaksiyası necə olacaq. Sonraki gecişatı da görək. Quşlarımız buradadır. Stansı yığışdırmadım, elə belə qaldı. İndi mən burada dururum. Ertuğrul'u gözləyə gerek. Gəlsin. Reaksiyası nə olacaq? Görəcəyik bir yerdə. Şuna bak gəl. Gəl bax, da qabaqdan bax. Geçendi. Çok tabi. Ne oldu? Kuş. Geçendi. Geldim blinçik tortumuzu hazırlamağa. Burada haradasa bir stakan yarımdan biraz çox, belə deyək, 2 stakandan biraz əksik süd var. İndi yumurta vuracağım. 3 ədəd. Haradasa bir stakan şeker tozu vuracağım. Oy. Gördünüz, döküldü. Aha, yox, batmadı. Və bir paket vanil. Bir de kakao. Ama kakaonu unla birlikte əlavə eləyərəm. Hər iki bunlar çalın. Çox oldu çünkü. Hardasa bir stəkan qədər un əlavə elədim. Biraz kakao, biraz yox, xeyli tökəcək çünki qara olsun tort istəyirəm, kremimizi çünki ağ eləmişəm. Bu da belə və qabartma tozunu əlavə edək. Hmm.
etsem kakao biraz az oldu. Ya da ben eve gelir. Bu şekilde oldu yani durudu. Esti biraz da unu katabilirim ama katmıyorum. Bir ikisini eleyim görün nece olacak. Çünkü istiyorum nazi olsun. Arasını yıkacağım. Şimdi kremimizi hazırlayalım. Kenarda krem şantini mikserle yox elimle çaldım. Çünkü bir paketdir. Çok da yaxşı qatılaşır. Yani ihtiyaç kalmır mikserle çalmağa. Onu koymuşam. Aslında kiçik, lap kiçik eləyəndə bunu mən ancaq qaymaqdan istifadə edirəm və yaxud iki qaymaq eləyirəm. Krem şanti vurmuram. Bu dəfə nəsə krem şanti vurmaq istədim. Arasına vuracağım. Biraz da şəkər tozu əlavə eləyirəm. Tək qaymağın özü ilə daha dadlı olur deyim ki. Bilmem bu dəfə nədənsə. Krem şanti vuracağım. Blençiklerimiz. Burada da sonuncusu pişir. İndi kremlerini getireyim. Böyle bakıram ki çok eləmişim kremi. Yani bunlara göre krem çoxdur. Bu da blençik tabağım balaca olduğuna göre tortum da böyle balaca alınacak. Ona göre artık kalsa başka bir tort fason bir şey eləyəcəm yəqin ki. Baxın bu qaymaqla olandı. Soyducu da kaldı. O krem qatılığını aldı. Baxın. Qəşəng də dadı var. Və bu da krem şanti. Bu. Onsuz hamınıza bəlli bunun qatılığı. Belə indi bunları qarışdıracağım mən. Baxın, şokolad sosumu hazırladım. Keçen dəfə sizinlə donut hazırlayanda da bundan eləmişdik. Hazır paketdə olan isti şokoladdan eləyirəm. Yəni toz halında da üzərinə su alıram və bu hala gəlir. Bunu götürək.
Bu da tortumuz hazırdı. Şimdi göstereyim size. Baxın belə, üstündə çox da fikirləşmədim, çox da əlləşmədim dekor eləmək üçün. Belə bir şey alındı. İstəyirəm bu hissələrinə də şokolad eləyim, bəlkə fikirləşirəm. Amma belə qəşəngdir məncə, sadə və uşaq ad gününə uyğun. Belə üstdən də baxın. Bu şəkildə qatlarda belə görünür. Bu, yəni, sərgəsiz olduğuna baxmayın. Yəni, bu belə olmalıdır. Forma budur, yəni. Gəldim indi də meyvə şirəsi hazırlamağa. Buzluqda portakallarım var idi. Artıq bitdi. Şəkər tozu ilə birlikdə tam həll olana qədər çəkirik. Bir dəqiqə götürək bıçağı. Deməli, 1 saatımız tamam oldu. Hətta 1 saat 10 dəqiqə falan keçdi. Gətirmişəm bunu belə. Şəkər tozu tam həll olunub içərisində. Sadəcə baxın, görürsünüz belə çöküntü var. Onu yox eləmək üçün biz indi süzəcəyik. Baxın, görürsünüz, tam təmiz oldu. Yəni, belə buradakı kimi içərisində qalıntılar qalmadı. Belə, tam ev üsulu portakal və limon şirəsi. Gördüyünüz kimi hər şey hazır elədim. Artıq gəlmişəm otağa. Ərtunç içəridədir. Bu stol da ona sürpriz eləyəcək. Çünki tortunu hələ görməyib. Gilə meyvələri çox sevir deyə 100% bilirəm ki, birinci ilə direkt tortun üstündə gedəcək. Belə, bizim partimiz başlasın.